Salam əziz izləyicilər, mən Maksud Mahmudov. Bu günləri, deməli, bəlkə də siz də görmüşsünüz, bu Siyavuş Noruzov var. Noruzov gözəl familiyadır. Gəl Noruzovu götürək, deyək Siyavuş Xoruzov və yaxud Siyavuş Donuzov. Onun bu Qoza Mazelinin nəvəsinin toyundan sonra jurnalist ona zəng edib soruşur ki, siz o şənlikdə iştirak eləmişsiniz. O da qayrıdır, eləmişəm, əzəb eləmişəm. Siyavuş Noruzov, cəhridənsən, Maxçıvanın cəhrisindən. Gözəl insanlar çıxıb oradan. Amma sən, belə bir misal var, aftafa görməyən dal lüləyini görəndə başlayır xoruldamağa. Taxsır səndə deyil. Hamız uşaq olmuşu, hamız rayonda olmuşu. Bir də görürsən ki, çay qırağında, ayaq yoluna gedəndə, çay ola ola. Daşı götürüb yanını silir, atırdı tək şalvarını çəkirdi də, baxmırdı ki, yanı bulaşıqlı qaldı ya qalmadı. Bax, sən onlardan olmuşsan da, oradan çıxıb. Gəlib Milli Məclisdə oturanda, gəlib Konstitusiyamıza qərarlar verəndə, gəlib sən cındır, sən pidir konçinli, gəlib orada oturub xalqın rifahı uğrunda bir söz deməyəndə, əlbəttə ki, indi bu xəstəlik dövründə, bu cəmaatın çətin dövründə elə sözü deməlisən. Qabaqlar bəlkə yadıva gələr Siyavuş Noruzov. Belə bir, biz həmyaş olarıq da, Sovetin də, Yuri Qadərin, səhv eləmirəm sən, Laika ilə kosmos olsan da, Allah rəhmət eləsin, yenə öz bizim ki olub, Süleyman Rüstəm var idi, biraz yalaq idi da, Allah yenə rəhmət eləsin, belə bir şey yazmışdı. Laika göydə etdiyicə ham-ham, mən yerdə ondan alıram ilham. Rusa girmək üçün bunu yazmışdı da, bu böyük bir, mən pakaleniyam, yəqin ki, bu izləyənlər bu qadrı biləcəklər. Mən belə şey fikirləşirəm də, əgər həmin toyda, İndi Ramiz kişi qoca adamdır da, pampeskini, reski qarına ağrısıydı, deseydi, adı əlim zanitdi, gedin birbiz mənim arxamı yiyin. Sən qaça-qaça gedərdin tuvalətə, onu belə rakım əyib, onun dalını yuyardın soyuna. Əlimi sonra yumazdı, gəlib oturardın sən stolda, əlin onun mundarın ətisiyle, deyərdin ki, dedirəmiyiz. Bax, sənin poxun da mənə şirindi. Bax, indi yerinə düşür Laika göylə etdiyicə ham-ham, mən yerdə alıram ondan ilham. Şərəfsiz, bu nə deməkdir deyirsən? Bir fikirləşirsən ki, bu nə qədər kasıb cəmaat gözləyir ki, tez bu toylar açılsın da. Hamımız bilirik ki, toya gedirlər bu kasıb cəmaat. 20 ildən uşağını böyüdəndən, uşağı anadan olandan 20 yaşına kimi toya gelir, yazdırır ki, heç olmasa oğlu və yaxud qızı o yaşa çatanda atdığı toy pullarının bir 50%-ni alsın ki, durum yaşayış pisdir də, cəhizinə biraz kömək olsun, biraz yaxud oğlanı ev alanda ona bir kömək olsun, toy loteriya nəməli də ya o pulları yıxsınlar, onun da qabağını kəsdirsiniz. Bilirsən, niyə kəsdiniz? Çünki siz ermənidən əmələ gələnsiniz. Bu yaxınlarda Heydər Əliyevin gedmişsən şəhidlər xiyarlarına, məzarının üstünə doldurmuşsan yaxalı belə orderlən. Baxmışam, ona da baxmışam. Səs qəzetimi ya televiziyası bir jurnalistə sarmışsan. Az qalsın ki, Pioner ulduzu, Komsomol, Aktivlat ulduzuna taxasam. Doldurmuşsan yaxalı ordenlərlə. Yenə mən köhnəyə qayıdıram. Rəhmətli İlyali İlis Brejnev var idi. Bu şərəfsiz Qorbayor köpəy olub. Qaşları da belə idi, belə idi də qaşları da. Adı az qalmışdı, Oktyabrət bayramında da özlə bir orden taxsın. Sən hansı Qarabağ döyüşündə olmuşsan ki, vətənə xidmətə görə ordenin var. Sənə vətənə xəyanətə görə orden lazımdır. Kül olsun bizim bu dövlətimizin başına ki, sən vətənə xidmətə görə ordeni, şöhrət ordeni. Bədbəxt olur bədbəxt. Mehman kimi olsun da qaloş var, qaloş. O qədər içində qurtlar var ki, rəngin qapqaradır. Həmin o qaloşun qaralığı bir bağlıca sənin rəngindən açıqdır. Bax, budur. Ay dozan qurdu. Ay, bu uşaqlarda hamımızın elində balası olur da, qıltıkı olur, uşaq qaşınır. Ay, Ramiz Mehdivin arxasında olan o qıl qurdu. Heç olmasa durub deyəkdir, uşaq pulu lazımdır da.
bir dəfə durub Milli Məclisdə demişdim ki, uşaq pulu nəyə lazım diye. O vaxt Sovetin vaxtında ona görə uşaq pulu, səhv eləmirəm ki, o milli pul verilir ki, onlarda uşaq artım yoxdur, ona görə verilir ki, çox olsun. Gör sən necə tupoy savadsız adamsan da, gör səni kimi. Siyavuş Xoruzovlar, Rusiyədə mənasib petoxdur da. Siyavuş Xoruzovlar, gör kimlər bunu idarə edir. Mən sənin yoldaşı təqdir eləmərəm, qadındır. Özü də ambismandır, bütün vəzifələr sizə yazılır. Çəm o toyda bu koronavirus dövründə oturunca o ambisman xanım gedib bir Elvin Sayıdan canlı görüntü alıb onu xalqa göstərəydi. Tofiq Yardımdan canlı görüntü alıb bir 3 dəqiqə göstərəydi. Siyasi məhbusları alaydı ki, doğru səhətləri, durumları necədir. Və yaxud, heç siyasını ücret edib tutulub onları göstərəydi. Gör, erməni bizim əsiri tutur, saxlayır bizim əsiri. Qırmızı xaç gedəndə, səsi də çıxmasa, video ilə onun qolu ilə kağız göndərir. Gör bu ambusman və yaxud bizim dövlət necədir ki, bu tutulan siyasi dustaqların ailələrinə heç olmasa səhsiz görüntülərini də göstərmir. Bax, Siyavuş Novruzov, sənin arvadın o toyda oturanda, əlbəttə ki, bizim bu siyasi dustaqlar, Tofiq Yarlılardır, Elvin İsaevlər və yaxud Xalq Cəbhəsini tutulanlar və yaxud günahsız tutulan balaların halına yana bilməz. Əziz izləyicilər, bəlkə də mən yenə ağzımdan söhüş zat çıxırsa, mənim buna anam da baxa bilər, düzdür, anam yoxdur, cəmi dünyadan keçənlərə Allah rəhmət eləsin. Bacılarım, bibilərim, xalalarım, bacım uşaqları, ağzımdan söhüş çıxırsa məni bağışlayır. Mən tək öz ailəmə görə demirəm, bütün Azərbaycan qadını, qızı, gəlini mənim anam bacımdır. Ağzımdan söhüş çıxdısa mən üzr istəyirəm bu şərəfsizlərə, bu alçaqlara. Bu da azdır. Sağ olun əziz izləyicilərim.